Prezident İlham Əliyev Qəbələ rayonunda səfər edib. Dövlətimizin başçısı İlham Əliyev Ümumilli Lider Heydər Əliyevin Qəbələ şəhərində uzadılmış abidəsini ziyarət edib, önünə gül dəstəsi qoyub. Sonra prezident İlham Əliyev Qəbələ rayonunda Azərçi Qaçqıq Səhmdar Cəmiyyətinin 110 kilovoltlu kazalı elektrik yarımstansiyasının və regional təhsil mərkəzinin açılışında iştirak edib. Azərçi Qaçqıq Səhmdar Cəmiyyətinin sədri Vüqar Əhmədov dövlətimizin başçısına görülən işlər barədə məlumat verib, bildirilib ki, Qəbələ elektrik şəbəkəsi ümumilikdə 31502 abonenti əhatə edir. Asıq Səhmdar Cəmiyyəti Fendə rayonu ərazisində pərdən yenidən qurma işləri çərçivəsində Qəbələ şəhərindən iki qəsəbənin və 13 kəndin elektrik təsərrüfatı yenilənib. İstihlakçıların elektrik enerjisi təchizatını yüksəltdirilməsi məqsədilə 110 kilovoltdur, 26 meqavat amperlik həzalı yarımstansiyasının gücü 41 meqavata çatdırılmaqla müasir tələblərə uyğun yenidən tikilib. Prezident İlham Əliyev həzalı yarımstansiyası nəşə saldı. Prezident İlham Əliyev 160 çarpaylıq Qəbələ rayon mərkəzi xəstəxanasının açılışında da iştirak edib. Səhiyyə naziri Teymur Musayev dövlətimizin başçısına xəstəxanada yaradılan yeni şərait barədə məlumat verib. Bildirilib ki, xəstəxananın yerləşdiyi ərazinin ümumi sahəsi 4.9 hektardır. Tibb ocağının 6 mərtəbəli əsas binası 3 blokdan ibarətdir. Bu səhiyyə müəssisində terapiya, uşaq xəstəlikləri, nevrolojiya, ümumi cərrahiyyə, ginekologiya, travmatologiya, LOR, infeksioz xəstəliklər, şuaq diaqnostika, qəbul, laboratoriya, təcili tibbi yardım, doğuş, doğuşdan sonra fizio şöbələr və hamiləliyin patologiyası şöbəsi də fəaliyyət göstərəcək. Prezident İlham Əliyev ağdaşlarağanın yolunun 40-cı kilometrliyindən başlayan böyük pirəli, kiçik pirəli 40 hektarlı acı otelli Həmzəlı avtomobil yolunun rəsləşində iştirak edib. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədov dövlətimizin başına görülən işlər ibarədə məlumat verib. 4-cü texniki dərəcəyə uyğun salınan 2 hərəkət zolaqlı yolun ümumi uzunluğu 41 kilometrdir. Yol üzərində bir körpü salınıb, 18 avto dayanacaq yaradılıb. Bu avtomobil yolunun tikintisi əhatə etdiyi 15 yaşayış məntəqəsinin rayon mərkəzi ilə nəqliyyat əlaqəsini yaxşılaşdıracaq. Prezident İlham Əliyev Qəbələ rayonunda 624 şagird yerlik Təbriz Yaqubov adına Bun qəsəbə tam orta məktəbinin yeni binasının açılışında iştirak edib. Elm və Təhsil Naziri Əmin Əmrollayev dövlətimizin başçısına məktəbdə yaradılan şərait barədə məlumat verib. Bildirilib ki, Kəsəbədə 1983-cü ildə tikilmiş məktəb binasının müasir tələblərə cavab verməməsi və qəzalı vəziyyətdə olması yeni binanın nişastı zərurətini yaradıb. Məktəb binası 26 sinif otağından, kimya, fizika və bioloji laboratoriyalarından, 2 informatika kabinetindən, 2 texnologiya otağından, gənclərin çağırışa qədərki hazırlıq kabinetindən, kitabxana, 195 yerlik akt zalı, idman zalı və 80 yerlik yeməkxananadan ibarətdir.